İndi şərh eləyəcək. Artıq biz şahidi oluruq. Bu əlamətlər günün bəli, cənab prezident və birinci xanım artıq qardaş ölkənin prezidenti Rəcəb Tayyib Ərdoğanı gözləyirlər, qarşılamağa hazırdılar.
Türkiye Prezidenti Recep Tayyip Erdoğan. Ülke başçası karşılıyor kardeş ülke prezidentini. Bu tarihi gün Şuşa'da baş tutur. Karaoğul, Farağat! Soldan karşılamak için! Karaoğul'a! Al! Cenab-ı Türkiye Respublikası'nın prezidenti, sizin Azerbaycan Respublikası'na gelmeyiniz şerefine Fəxri Karaoğul düzülür. Karaoğul reisi Mayor Guliyev. Selam asker. Sağ olun. Nasılsınız? Thank you.
Türkiye Prezidenti Recep Tayyip Erdoğan'ın resmi karşılama merasimi baş tutur hazırda Şuşa şehrinde ve biz sizinle bunu canlı olarak seyredirik. Solmaz Hanım, Cenab-ı Prezident Türkiye Prezidentini karşıladıktan sonra Fəxri Qaraoğlu'nun önünden geçtiler ve Türkiye Cumhuriyeti'nin başçısı Salam Əsgər söyledi. Bunun da xüsusi rəmzi bir mənası var, çünkü Qarabağ torpağında, Şuşada, Şuşanı işğaldan azad edən əsgərlərə Salam Əsgər ve necəsiz söylənildi. Qardaş ölkənin Azərbaycana her zaman mənəvi dəstək verən ve Azərbaycanın her zaman yanında olan ölkənin başçısı tərəfindən. Sonra Türkiye ve Azərbaycan prezidentleri Fəxri Qaraoğlu'nun önündən keçməzdən öncə dövlət himnləri səsləndirildi ve artık bu resmi karşılama mərasimi ve görüşleri artık geçid başlayacak.